Azerbaycan'ın məşhur film istehsalçısı olan Sinemazade aktör Müşfiq Şahverdiyevi məhkəməyə verib. Qafqaz İnfo Xəbər saytının məlumatına görə tərəflər arasında müqavilə ötəlikləri ilə bağlı problem yaşanıb. Şirkətin qaldırdığı iddiaya görə Müşfiq şirkətlə film çəkilişləri ilə əlaqədar bağladığı müqavilənin ötəliklərini yerinə yetirməyib. Belə ki, Müşfiq şirkətlə müqavilə imzalasa da, daha sonra çəkilişlərdə iştirak etməkdən boyun qaçırıb. Buna görə də şirkət Müşfiqdən təzminat tələb edir. İşə Bakı Komersiya Məhkəməsində hakim Ülker Həsənova baxır. Məlumat üçün onu da qeyd edək ki, Müşfiq Şahverdiyev Sinemazadehin Ofis işi və Kəhliyotu kimi film layihələrində rol alıb. İctimaiyyətə əlavə məlumatlar veriləcək.